Demeli bu evi kiraya verirsiniz. Bəli, bəli, hoşunuza gəlir. Az pis deyil, az pis deyil. Nə vaxt təmir elətdirmisiniz? Bir il olar. Bir il olar, hə? Yaxşı, suyunuz gəlir? Yox. Hə, hə. Hə, ya yox? Hə, əlbəttə, gecə gündüz, yay, qış suyumuz olur. Gecə gündüz, yay, qış, Bakıda su. İnanmalı deyil. Bıra verim, yoxlayarıq. Qonşularınız necə adamlardır? Qonşularımız? Mehriban, Həlim, İpək kimi. İpək kimi. Bıra verim, bıra verim. Siz subaysınız? Mən? Hə, necə bəyəm? Heç elə belə soruşuram. Deməli, bekarsınız, ha? Bekaram. Bəs nə əcəb indiyə qədər ərdə olmamışsınız? Mənim ərdə olub olmamağımın kirayəyə heç bir dəxli yoxdur. Mən ancaq evimi kirayəyə verirəm. Başsız, mən də ancaq evi kirayəyə götürmək istəyirəm. Amma mən bilməliyəm ki, kimin evini kirayəyə götürmək istəyirəm. Yaxşı, yaxşı, niyə əsəbləşirsiniz ki? 5 il dərimdən ayrılmışam, uşağım yoxdur, heç yerdə işləmirəm. Daha başqa sualınız yoxdur ki? Var. Buyurun. Niyə indiyə qədər ərdə olmamısınız? Bu lapaq elədi ya. Bilirsiniz nə var? Nə var? Evi kirayə götürürsünüz, götürün, götürmürsünüz, xoş gəldiniz. Qışqırmaq lazım deyil, bilirsiniz nə var? Qışqırmayın. Mən bu ev üçün yaxşı pul verəcəydim. İstəmirsiniz, istəməyin, özünüz bilin. Dayanın, dayanın. Hə. Evə aid sizi maraqlandıran bütün suallara cavab verməyə hazıram. Ay, sağ ol. Deyir, adın nədir? Daşdəmir. Yumşalısan, yumşalı. Deməli belə, qazınız gəlir. Gəlir. İşıqlarınız sönür. İşıqlarımız niyə sönür ki? İşıqlarımız həmişə olur. Heç sönmür. Heç sönmür. Heç. Qətiyyən. Toca verim. Deməli, belə çıxır ki, sizin heç bir probleminiz yoxdur. Bəli, yoxdur. Təkcə bircə məsələdən samayı. Maraqlıdır, görəsən nədir o elə? Əriniz yoxdur. Hay, qardaş. Qardaş, qardaş nədir ya? Qardaş. Olsun yoldaş, olsun cənab, dedim axı. Ərimin olub-olmamağının kirayəyə dəxli yoxdur. Ərim yoxdur. Deyin görüm, siz mənim evimi kirayəyə götürmək istəyirsiniz ya yox? Bəli, mən sizin evi kirayəyə götürmək istəyirəm. Amma ev sahibəsi ilə bir yerdə. Evin yəsi ilə bir yerdə. Necə yəni ev sahibəsi ilə bir yerdə? Nə qədər ki polis çağırmamışam, mənim evimi tərk eləyin. Yo, mən üzr istəyirəm, bircə dəqiqə üzr istəyirəm, siz məni düzgün başa düşmədiniz. Mən demək istəyirdim ki, ev çox xoşuma gəlir. Mən bu evi kirayə yox, almaq istəyirəm. Bax, bu başqa məsələ. Bəli. Əla, gözəl, mən də satıram. Allah xeyir versin. Allah xeyir versin. Allah mübarək eləsin. Mübarək olsun. Amma sahibəsi ilə bir yerdə. Əlinizi çəkməyin. Yaxşı-yaxşı fikirləşin, ha. Bu illəri, belə müştəri bir daha ələ keçməz. Fikirləşin, ha. Vallah, heç bilmirəm nə deyim. Razılar, bu sənin qismətindir. Allah mübarək eləsin. Toyunuzda oxumaq bizim boynumuza.